2026-cı ildə Azərbaycana səfər edən xaricilərin sayını 4 milyon nəfərə çatdırmaq əsas hədəfdir. Turizm sahəsindəki inkişaf tendensiyaları Azərbaycan Turizm Sammitində müzakirələr aparılıb. Biletlərin qiyməti ilə bağlı məsələ də gündəmdə olub. Növbəti 4 il üçün turizm sektorunda 20% artıma nail olmaq, ölkə daxilində turizm səfəri edən yerli vətəndaşların sayını isə 6 milyon nəfərə çatdırmaq qarşıya məqsəd qoyulub. Pandemiya səbəbindən bu sahədə baş verən geriləmə bu il nisbətən aradan qaldırılıb. Növbəti ildən Azərbaycana Cənub, Orta Şərq və Orta Asiyadan turistlərin daha çox səfər edəcəyi ehtimal olunur. Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev Azərbaycan Turizm Sammitindəki çıxışında belə dedi. İşğaldan azad olunan ərazilərin turizm potensialının öyrənilməsi, tanıdılması üçün aparılan çox istiqamətli tədbirlərdən danışdı. Azərbaycan Turizm Bürosunun İdarə Heyətinin sədri Florian Zengschmidt də ölkəmizin geniş turizm potensialının olduğunu dedi. Səudiyyə Ərəbistanı, Oman, Türkiyə, Belarusla turizm mübadiləmiz ötən illərdə uğurla həyata keçirilib. İndi biz dünyanın digər bölgələri ilə çalışmağı özümüzə məqsəd seçmişik. Pandemiyadan sonra turizmin bərpası prosesində görürük ki, bu ilin yanvarından noyabrına qədər turistlərin sayı təxmini olaraq 1 milyon yarıma çatıb. Bu, ötən ilin eyni dövrü ilə müqayisədə 111% artım deməkdir. Azərbaycana uçuşların qiymətləri gəlmə turizmə maniyələrdən biri kimi qəbul edilir. Avropanın müxtəlif şəhərlərindən qonşu Türkiyə və Gürcüstana aviabiletlərin qiymətinin ölkəmizlə müqayisədə 3-4 dəfə ucuz olması bu istiqamətdə yeni yanaşmaları tələb edir. Tədbirdə bu barədə də fikirlər səsləndirildi. Samit çərçivəsində turizm üzrə vahid məlumat bazasının təqdimatı keçirildi. Günay Bünyadzadə, Urfan Əliyev, Röyə Bənənyarlı, AzTV Xəbər.